Niyə görə Akif Cövdarovun vatandaşda ay Səbay rayon icra hakimiyyəti və Səbay rayon bələdiyyəsi mən müraciət edirəm. Nəyə görə Akif Cövdarov kimi bir cinayətkarın vatandaşda 3 hektar sahədə və yaxud da 1 hektar sahədə dəqiq bilmirəm. Bir kral sarayına yaxın olan sarayı var. Ona torpaq sahəsi tapırsınız, verməyə tapır verirsiniz. Bu vətəndaş ki milli təhlükəsizlik sistemində qüsursuz işləyibdi, Akif Cövdarov kimi cinayət törətməyibdi, ona 6 sot torpaq verməyə sizin torpağınız çatmır. Bu fikirləri Kanal 13-ə müsahibəsi zamanı hüquqşünas Namizəd Səfərov deyib. Hüquqşünas müsahibəsində 18 il Milli Təhlükəsizlik Nazirliyində çalışmış bir xanımın pozulan hüquqları barədə Səbail rayon icra hakimiyyətinə suallar ünvanlayıb. Vətəndaş mənim də yanıma gəlir. Gəlir, deyirəm ki, indiyə kimin bu problemlərinə baxıram, aidi problemdir. Bir dəqiqədə icra hakimiyyəti tərəfindən həll olunan bir problemdir. Baxıram 100 dənə məktub yazıb vətəndaş yazır. Əvvəlcə yazıb JK, oradan sonra keçibdir rayonun icra hakimiyyətinə, oradan sonra Daxil İşlər Nazirinə, Baş Prokurorluğa, Prezidentə nömrəliyibdir, yazdığı ərzələri nömrəliyirlər. Baxıram, mənə 100 dənə ərzə göstərir və onların birinə, ikisinə başdan sovdu bir cavab veriblər, get məhkəməyə müraciət edir. Vətəndaş nəyə görə məhkəməyə müraciət edilməlidir? Qanunda bir xanım mənə müraciət edib ki, 18 il Milli Təhlükəsizlik Nazirliyi sistemində işləyibdir. Qanunda da var ki, Milli Təhlükəsizlik Orqanları sistemində 16 il artıq olaraq işləmiş evləri olmayan insanlara ya ev verilməlidir, ya da torpaq sahəsi verilməlidir. Bu, bilavəsdə qanunun tələbidir. Vətəndaş Səbay rayon icra hakimiyyətinə, Səbay rayon bələdiyyəsinə, oradan digər rayonların o torpaq sahəsi, Abşeron rayon bələdiyyəsinə 100 dənə ərizə yazıb ki, mən 18 il qüsursuz xidmətim var milli təhlükəsizlik orqanlarında. Demirəm, ay müəllim işləyibdi, başqa orqanlarda həkim işləyibdi. Bu adam Milli Təhlükəsizlik Nazirliyində qadındır, işləyibdi, qüsursuz əmək fəaliyyəti göstəribdi. Və qanunda da bilavasitə bunun hüququ kimi yazılıb ki, ya buna ev verilməlidir, ya da torpaq sahəsi verilməlidir ki, gəlsin orada ev tiksin. Verməyiblər. Bütün məhkəmə proseslərində keçdi, indi xanım hazırlaşır Avropa Məhkəməsində müraciət etsin. Abalam, niyə görə siz imkan verirsiniz ki, qanunun tələblərini əməl etmirsiniz? O vətəndaşın kiçik bir problemini niyə görə Akif Cövdarovun vatandaşda ay Səbay rayon icra hakimiyyəti və Səbay rayon bələdiyyəsi mən müraciət edirəm. Nəyə görə Akif Cövdarov kimi bir cinayətkarın vatandaşda 3 hektar sahədə və yaxud da 1 hektar sahədə dəqiq bilmirəm, bir kral sarayına yaxın olan sarayı var, ona torpaq sahəsi tapırsınız, verməyə tapır, verirsiniz. Bu vətəndaş ki, milli təhlükəsizlik sistemində qüsursuz işləyibdi, Akif Cövdarov kimi cinayət törətməyibdi, ona 6 sot torpaq verməyə sizin torpağınız çatmır. Mənim bu sualıma qoy cavab versinlər. Həm prezident aparatı cavab versin, həm də Səbay rayon icra hakimiyyəti. Sual verirəm, ay Səbay rayon icra hakimiyyətinin başçısı, siz həmən qadının sənə ünvanladığı 100 məktubun heç birinə cavab verməmişsən və yaxud da yalından cavab verməmişsən ki, torpaq sahəmiz yoxdur. Nəyə görə Akif Cövdarova 1 hektar torpaq sahəsi verməyə torpağın var, həmən qadına torpaq sahəsi verməyə isə sənin 6 torpağın yoxdur. Bax, bu mənə cavab verir.